İqtisadçıların fikrincə, qərar çörəyin bundan sonraki qiymətinə təsir göstərməyəcək. Bununla belə, ötən gündən alış-veriş mərkəzlərində bu müxtəlif formalarda özünü göstərir. Artımı birbaşa etməyənlər çəkidə buna əl atıblar. Bildiyiniz kimi, artım həm də benzinin qiymətində oldu və müzakirələr yaratdı əməlli başda. Belə narazılığın fonunda millətin vəkili dediyimiz şəxsin açıqlaması müzakirələri alovlandırdı, hətta qıcıq da yaratdı. Deputat Eldar Quliyevin səsləndirdiyi fikirdən belə bir hissə var. Nəzərə almaq lazımdır ki, 15 qəpiklə heç kim kasıblamaz. Elə biz də 15 qəpiyin dəyişdirəcəyi qiymətləri araşdırmışıq. Ölkə ərazisində A95 premium və A98 supermarkalı benzinin qiymətinin 15 qəpiyə artması əlbəttə ki, ilk növbədə avtomobil idarə edən şəxslərin xərclərinə ciddi təsir edir. Bu səbəbdəndir ki, ötən gündən sürücülərin çoxu sözü gedən markalı benzinləri A92 markalı benzinlə əvəzləmək məcburiyyətində qalıblar. Əvvəllər yenə biraz harasa fərq edirdi azmaz, bu indi artıq fərq böyüyüb. Ona görə məcburən qayıt 92 vururam. Polunu bax eləyəndə 10 manat fərq edir. Qardaş, pulumuz nəyə çatır, onu da vururuq. 95 daha yaxşıdır maşın üçün, maşına göre daha yaxşıdır, ama yani məcbur qalmışıq da, yani bu qiyməti yani 95 vurmaq olmur. Ona görə ancaq 92 ilə, yəni məcburiyyətini 92 vurur. Amma sürücülər bilmirlər ki, məcburiyyətdən vurduqları A92 markalı benzin idarə etdikləri bəzi avtomobilləri sıradan çıxarır. Məsələn, Avro 4 standartlarına cavab verən avtomobillər üçün yalnız premium markalı benzindən istifadə olunmalıdır. Çünki istehsalçı zavod bu tələbi qoyub. Lakin qiymətlərin qalxması səbəbindən istehsalçının qoyduğu tələbin pozulması sürücüləri gələcəkdə daha çox xərcə sala bilər. Demək olar, Avro 3 standartları da daxil, Avro 3, Avro 4, Avro 5, hətta Avro 6 standartlarına cavab verən avtomobillər hamısı ən azından premium və yaxud da ki, super yanacaqdan istifadə eləməlidirlər. Avro 4, Avro 5 olan maşın misal götürsə 2018-2020-ci ilin avtomobilinə götürüb 92 yanacaq töküm. Bunun fəsadı sizə deyim ki, onun 92 ilə 95-in arasında olan fərq var. Ondan çoxunu həmin avtomobilin mühərinin üzərinə qoyacaqlar. Nəyə görə? Bu həm Avro standartlarına cavab vermədiyinə görə bütün YGR sistemini, bütün katalizator sistemlərini tamamilə sıradan çıxardacaq. Qiymətlərin 15 qəpik bahalaşmasına gəlincə, iqtisadçılar deyir ki, qiymətlərin bahalaşması sürücülərin büdcəsinə hər gün böyük məbləğdə zərər vurur. Çünki təkcə paytaxt ərazisində bir yanacaq doldurma məntəqəsində orta hesabla 8 tondan çox A95 markalı benzin satılır. Misal üçün, hazırda dayandığımız bu məntəqədə A95 premium markalı yanacaq növü aya 180 ton, gündəlik isə ortalama 8-9 ton satış edir. Eyni dayandığımız məntəqədə supermarkalı yanacaq növünün aylıq satışı 38 ton, gündəlik satışı isə 1 ton yarım, 2 tona bərabərdir. Gündəlik olaraq təxminən bazarda 370 min litr A95 markalı benzinin satıldığını və təxminən də 10 min litr A98 markalı benzinin satıldığını görmüş olur. Bunun gündəlik olaraq qiymət artımından qaynaqlanan əlavə maliyyə yükü vətəndaş üçün təxminən 55 min manat məhz dediyimiz premium markalı A95 benzin növü üçündür və təxminən 3 min manat da məhz A98 markalı yanacaqdan istifadə edən vətəndaşlar üçün əlavə maliyyə yükü yaradır. Yəni, ümumilikdə gündəlik götürsək 58-60 min manat arasında təxminən bu əlavə ikiyə gətirib çıxardır. Və məsələyə yəni, davamlılıq baxımından yanaşa bilərik biz. Yəni, bu, əgər bu qiymət artımları bir ay davam edərsə, təxminən ölkə üçün, ölkə vətəndaşı üçün 1,8 milyon manat əlavə xərc yükü yaradır. Nəzərə alsaq ki, ölkəmizdə olan 1.526.361 ədəd avtomobilin 60%-i, yəni 916.000-i sırf A95 markalı benzinlə çalışır. Bu, hər gün 916.000-ə yaxın sürücünün əlavə olaraq 60.000 manat xərcləməsi deməkdir. Bu rəqəm isə bir sürücü üçün gündəlik 15 manat əlavə xərc deməkdir. Bəli, deputatın da dediyi kimi, 15 qəpiklə heç kim kasıblamaz. Amma hər gün 1 litr yox, 20 litrdən çox benzin alan sürücü üçün 15 qəpik itirməsi böyük məbləğdir. Vüsal Lalayev, Cavad Qədirov, ARB Xəbər.